tamaşaçılar, bugünkü qonağımız artıq studiyadadır və artıq bir daha xatırlatmaq istəyirəm ki, sabahın bugünkü qonağı tanınmış tarzən Ağasəlim Abdullayevdir. Hoş gəlmiş Ağasəlim əlim, sabahınız xeyir olsun. Sizin də sabahınız xeyir olsun. İndicə sizinlə bərabər 25 il bundan öncə əvvəl çəkilmiş bir lenti izlədik, özünüz də bunu diziniz. Hansı xatirələr oyandı sizdə? Özə gördüm ki, övrəldiniz də biraz. Nə bilim, baxdım, yadıma keçmiş düşdü o dövrlər. Çox təəssüf edirəm ki, Rubaba xanımın lentləri çox azdır. Yəni, bu, axırıncı konsertlərindən demək olar biridir. Bundan sonra da bir konsert çəkmişdi, səhv eləmirəmsə, 82-ci ildə bir Humayun dəstgahı oxumuşdu. Ondan sonra bir konsertdə, lapı xəstə olan vaxtında, indi işim yadımdadır, yəni sağ olsun o Nadir Axundov vardı o vaxt. Dövlət televiziyasının redaktoru. O özlü şəxsən gedib onu bağ içində çəkmişdi, bir yarım saatlik konsert. Ondan sonra dünyasını dəyişdi, çəkmək qismət olma. Demək olar ki, Rubaba xanımın lent yazıları çox azdır. Ancaq, indi baxdım, yazma dövrləri saldı, çox gözəl. Kəşk çox olaydı onun lentləri, çox çəkiləydi. Bəli, kəşk, kəşk belə sənətkarlarımızın sayı çox olardı, kəşk onların hamı qəzrini bilə biləydim. Ağasəlim əlim, Ağasəlim Abdullayev və tar. Yəni, sizi tarsız təsəvvür etmək mümkün deyil. Və məndə bir məlumat var ki, sizin ilk tarınız bir balaca bir taxtadan özünüzün düzəltdiyi bir tar olub ki, o başına, bu başına misnar vurmuşsunuz, ondan bir tar düzəltmişsiniz. Hələ 7 yaşınız olanda. Çox düzdür. Bu haqda bir danışın gələk tamaşaçılara. Çox maraqlıdır ki, bu xəbər sizə də gəlir, şəxsən. Yəni, bunu məndən bir vaxt soruşmuşdular, hansısa bilməyəm, qəzətdə və bu barədə məlumat yedmişdi. Demək olar ki, mənim bu tara uşaq vaxtından, 6-7 yaşım olandan demək olar ki, mənim bu tar musiqi alətinə çox böyük həvəsim olur. Onu da kənd yerində yaşayırdı, mən özüm binədən adan olmuşam. Həyətdə biz ona yeşik taxtaları deyərdik, o vaxt taxtadan onları götürüb. O elektrik simlərindən ona bağlardı. Həqiqətən çalırdım deyirlər. Çox böyük həvəsim vardı. Özümdən düzəldirdim, çalırdım da. Yəni, məlum olmadan da o qədər həvəsim vardı. O dövrdə televiziyanın təzə yaranan vaxtı idi. Konsertlər televiziyada canlı gedərdi. O vaxt və tarzənlərdən Baba Salahov, Hacı Məmmədov, Əhsən Dadaşov görərdim, onların həftədə bir dəfə də olsa öz konsertləri olardı. Baxardıq, mənim ancaq tar alətinə çox böyük həvəsim vardı. Ondan sonra elə çox təkid elədim, mənə bir tar aldılar. Aldılar. İlk tarı kim alıb sizə? İlk tarı mənim anam alıb. Yəni, anamın göstərişi ilə olub. Şəxsən anam özü gedib elə mağazadan mənim üçün alıb. Çox gözəl. Bəs ilk çaldığınız mahnı hansı olub? Lab düzünü desəm, indiki kimi yadımda da həmən o yeşil taxtasında çaldığım ilk mahnı Səyid Rüstəm onu vaxt bir Süreyya mahnısı vardı. Bəli, çox dərdə olan mahnıydı. Bəli, çox gözəl. Özü özünüz öyrənmişsiniz, heç bir müəllim falan öyrətmədən. Sonra tar çalandan sonra, tar əlimə götürəndən sonra müəllim yanına gedmişəm. Yəni, ilk müəllimim də öz elə qovumum olub. Bibim oğlu vardı, o rəhmətə gedibdi. O mənə ilk dəfə tarı tutmağı öyrətdi. Çox gözəl. İnsan arzusuna müəyyən yaşlarda çatır, müəyyən arzusu olur və mən bildiyimə görə siz öz ən böyük arzunuza insan həyatının ən gözəl illərində, gəncliyin ən gözəl illərində 18 yaşında çatmışsınız. Bu faktı mən bilirəm, amma istəyirəm özünüz açıqlayasınız. Tamaşaçılar sizin arzunuzdan eşitsin bunu. Yəni, siz profesional səhnəyə atıldığım günü deyirsiniz. Və əlbəttə ki, bu hər bir insanın ömründə yəni, bir xoşbəxt anlar olur. Mən də ilk dəfə həmən bu gördüyümüz indi Rubaba xanımın oxuduğu ansambl, rəhmətli mərhum tarzənimiz Baba Salahovun ansamblidir. İlk dəfə həmən ansamblına mən dövlət televiziyasında işə başlamışam. Ondan sonra da ki, bir konsermester kimi, sonra da elə fəaliyyətim davam edib. Yəni, o anlar mənim üçün çox xoş bir anlardır, xoş bir günlərdir.
Siz Baba Salahovun adını xatırlatdınız. Ümumiyyətcə, Baba Salahov adına xalq çalğı alətləri ansamblında bir çox bizim müğənnilərimiz püxtələşib. Xan Şuşinski, Şövkət Ələkbərova, Rubaba Muradova, Hacı Baba Hüseynov, Əli Baba Məmmədov, Sara Qədimova, Zeynəb Xanlarova və başqa profesionallar. Bunların adını çəkə bilər. Hamısı bu ansamblı işte, oxuyublar, iştirak ediblər. Və hər sənətçinin öz xarakteri, öz ifa tərzi oxuma manyerası var. Ümumiyyətlə, sizin üçün hansı, necə müğənnilərlə işləməyin fərqi var mı? Yəni, onların xarakterindən asılı olaraq fərqi var mı? Yəni, bir söz var, müasir leksikonumuza daxil olub, kaprizli. Kaprizli xəsusiyyəti müğənnilərlə işləyə bilirsinizmi? İndi saydığımız bütün müğənnilər demək olar ki, indiki kimi gözümün qabağındadır. Yəni, dünyasının dəyişmiş müğənnilərdə hal-hazırda, yəni, fəaliyyətdə olan müğənnilərdir, yəni səhnədə olan müğənnilərdir. Hamısı ilə mənim işlədiyim günlər indiki kimi gözümün qabağındadır, yəni yadımdan çıxmır. Elə bir müğənni olmuyor ki, bizim bu ansamblından fəaliyyət göstərməsin, yəni konsertlər verməsin. Burada, xarici ölkələrdə, Azərbaycan rayonlarında. Hər ənin də bir özünə məxsus xüsusiyyəti olub, yəni xarakteri olub. Ancaq o keçmiş müğənnilərin ki adını saydınız da, Əndir Baba Muradova, Xan Şünski, Yaş Baba Seynov və ilaxır o böyük müğənnilərdən söhbət gedir. Onların demək olar ki, hamısının xasiyyəti biridir ki, sənəti dəqiqliyi ilə öyrənmək, dəqiqliyi ilə, yəni köhnə qədim olduğu kimi xalqa çatdırmaq. Həddindən artıq onlar çox əsərdilər bir muğamın üstündə, bir xal mahnısı üstündə. Məsələn, bir xal mahnısını ifa eləmək üçün görərdin 2 ay, 3 ay məşq eləyərdilər ki, onu olduğu kimi çatdırmaq. Yəni, artıq bir orada element olmasın. Ancaq mənim üçün çətin olan müğənni demək olar ki, mərhum sənətkarımız Hacı Baba Hüseynov olub. İndi tək mənim üçün deyir, rəbətin bunu Hacı Baba müəllimi müşahidə edən bütün tarzənlər, kamança çalanlar bunu deyə bilərlər ki, həqiqətən də o bir qədər onun üçün çalmaq çox çətindir. Onun özünün xüsusi oxumaq tərzi vardı. Görərdin, hər bir çalanı da, hər bir ifanı da bəyənməzdi. Bugün bir cür oxuyardı, görərdin, səhər bir başqa cür. Yəni, onu müşahidə etmək çox çətindir. Mənim üçün çox çətin olan Hacı Baba Hüseynov. İndi bilmirəm, necə öhdəsindən gəlmişəm. Onun da bizim yəqin ki, bəli, lentləri durur. Yəqin ki, var. Bir fakt da bilirəm mən bu vaxtda ki, siz çox təmkinli insansınız həyatda. Və səhnədə də həmçinin. Amma səhnədə sizi güldürən yeganə müğənni Hacı Baba müəllim olub. Necə olurdu bu? Bəlkə bunu deyəsiniz. Onun ümumiyyətlə, həməşə o, onun da televiziyada demək olar ki, çıxışları çox az olub. Çox təəssüf olsun da, onun da lentləri çox azdır. Bir ki, axırıncı demək vaxtlarında, ömrünün son vaxtlarında 3-4 konsert çəkmişik, o qalıbdır. Ümumiyyətlə, o xoşlayırdı ki, səhnədə qara qabaq olmayasın, yəni o dəyə çalışırdı ki, neysə bir şoxluq əmələ götürsün. Nə bilim, nə cür alınıb bilmirəm, valla onu indi siz deyirsiniz. Biz yəni izləmişik, məsələn, dərəyə bax dərəyə. İnanıram ki, bütün tamaşaçıların həqiqdən çox sevdiyi mahnılardan biridir. Və orada da hiss olunur ki, siz özünüzü saxlayırsınız, amma yenə bir gülümsünürsünüz. O məcbur eləyirdi ki, yəni belə xarakterlə yox, yəni öz oxumaq tərzinə məcbur eləyirdi ki, istər-istəməz gülümsünəsiz böyle. Çox gözəl. Müsahibələrinizin birində belə bir fikir demişsiniz ki, mən ifa zamanı elə bir ki, heç nə eşitmirəm, ancaq səsi və notum. Həqiqətən elədir. Tək bir mən deyil, onu bütün ifaçılar, yəni o profesional ifaçılar o sənətin içinə girir, yəni ondan başqa bir şey sənə mani olsa, yəqin ki, sən istəyirdin. İfa eləyə bilməsin. O tək bir mənim sözümdür, hamısı elə eləyir. Bəs elə olub mu ki, elə müğənni olub mu ki, o ifa edəndə siz tarı kənara qoyub sadəcə qulaq asmaq istəmişsiniz? Çox. Çox. Məsələn, Arif Babayevlə böyük sənətkarımız, məsələn, professor. Elə günlər olub ki, elə sevgə oxuyub o ki, çox istər-istəməz, istəyirsən ki, vurmayasın, deyənib qulaq asasın. Mənim o Mən dəfələrlə olub, Arifin seyqahına məsələn, mən qulaq asmışam, istəməmişəm çalım ki, qoy bir oxusun. Ondan əlavə başqa müğənnilərdə də olub, alimlə də çox konsertlərdə
iştirak etmişik. Yəni onunla da neçə bizim lent yazılarımız televiziyada saxlanır. Həmçin onun da gözəl oxumaları. Yəqin oxuma adama təsir eləyəndə istəsə demək istəyirsən ki, qulaq asasan. Doğru. Yəni bir tamaşaçı kimi sən özün də qulaq asasan. Doğrudur. Müdaxilə eləmək istəmirsən onun oxumağı. Təbii. Sizin ansambldan müxtəlif nəsillər keçib, Ağa Səlim müəllim. Sizin gənc nəslə münasibətiniz necədir? Gənc nəsil şimdi deyəndə, yəni indi siz yəqin ki, bir 25 yaşına qədər olan mən o bəli, yaşa bəli. Qədər götürürəm. Təqribi belə götürür, bəli. Yəni keçmiş dövrə baxan, keçmiş dövrə baxanda yəni elə muğam oxuyan, xal mahnıları oxuyan səsli müğənnilərimiz tez-tez gəlirdi. Yəni cavanlar içində çox olurdu. Gəlirdilər, müraciət edirdilər. Onlarla işləyirdik. Onlar muğam oxuyurdular. Mən məsələn xoşlayıram ki, bizim cavanlarımız, gənclərimiz muğam oxusunlar, xal mahnıları oxusunlar, xal musiqisinə çox yer versinlər. Ancaq çox təəssüf olsun, axır vaxtlar gözəl səsləri var, gözəl bilirsən ki, bundan nəsə bir yaxşı xanəndə olur. Ancaq xanəndəlik dalıcan getmir. Elə yüngül-yüngül bayağı mahnılar oxuyur. İndi nə bilim, o da yəqin ki, həyatın öz tələbatıdır. Bəli. Nəysə, bu maddi cəhətdən onlar çətinlik çəkirlər, məcbur olurlar. Yəni, muğam çox ağır bir sənətdir. Muğam sənətini hər adam onun üzr istəyirəm ki, çiynində daşıya bilmir. Onun görə fəda olasan o yolda o. İndiki cavanlarda mən demək olar ki, görmürəm ki, onun o sənət qriyyəti çəksinlər. Yəni, muğamlarımız xalq mahnılarımızın qriyyətini çəksinlər. Yeri gəlmişkən, gənclərin xalq mahnılarını improviz etməyinə necə baxırsınız? Mən bu sözü, tək bu mənim sözümdür. Bu, yəni 30-40 il bundan qabaqdır, böyük-böyük sənətkarların dilindən eşitdiyimdir. Yəni, xalq mahnılarına müdaxilə eləmək lazımdır. Özlərindən görürsünüz ki, bəli, xalq mahnılarının əvvəlində müəyyən o biz onun musiqi cümləsi deyirik də, yəni rusça bizim dilimizə elə gəlib otoqrış deyər yəni məşə mahnının başlanğıcı. Bəli. Görürsünüz özlərindən cürbəcür hərə özündən bir şey düzəldir, ora salır. Məncə onu nətər atamız, babamız xan oxuyub, cəbbar oxuyub, onu helənçini oxusun, o gözəllikdə oxu, ancaq öz oxumağından. O cür çalsın, o gözəldir, ona deymək olmaz. Mən onu hindi yox, bir belə 40 il bundan qabaqdan deyirəm. Bilirsiniz, Ağa Səlim müəllim, bizim gənclərimizdə indi əgər tutaq ki, bir sorğu keçirsək yolda, xalq mahnılarını gözəl bilən çox az sayda gənclər tapılar. Amma mən də digər tərəfdən fikirləşən ki, təbii bu mənim şəxsi fikrimdir. Biz gənclərə bəlkə elə bu yolla da olsa, heç olmasa xalq mahnılarımızı sevdirə bilək. Yəni onların müasir, indi belə deyək ki, bir növ dəbdə olan musiqi növüdür bunlar. Bəlkə bu növlə, bu yolla onları sevdirə bilərik biz. Mən şəxsən yenə də deyirəm, o yolla sevdirməyin əleyhinəyim. O aparır bizim musiqimizi başqa-başqa yerlərə çıxardır. Yəni bayaqlaşdırır. Mən yenə də deyirəm, onun bir dənə xal mahnısının notunu dəyişmək, oxumaqda dəyişmək olmaz. Əlbəttə, həmçində çalğıda dəyişmək olmaz. Əlbəttə. Olduğu kimi onu oxumaq lazımdır. Əlbəttə. Mən ona əlavə bir heç bir şey görmürəm. Yəni, o cür sevdirmək, o bizi xal musiqisindən uzaqlaşdırır. Doğrudur, çünki bizim xalq mahnılarımız həqiqətən də çox zəngin və professional şəkildə hazırlanmış mahnılar. Yəni, onları dəyişikliyə ehtiyac yoxdur. Mən sizinlə tamamilə razıyam. Sizə uğurlar arzulayıram, Ağa Səlim müəllim. Təşəkkür edirəm bugün qonağımız olduğunuz üçün. Çox sağ olun. Çox sağ olun. Sabahınız bir daha xeyirli olsun. Çox sağ olun. Və hörmətli tamaşaçılar, sizə də xatırladım ki, bugünkü qonağı tanınmış tarzən Ağa Səlim Abdullayev idi. İndi isə keçirik növbəti rubrikamıza. Mədəniyyət xəbərlərindən xəbər verir.